Goranboy rayonu Təhli kənd sakini Əliyev Emin Tahiroğlu uzun illərdir qarşılaşdığı haqsızlıqla bağlı media qrupumuza müraciət edib. Vətəndaş bildirir ki, Goranboy rayon Məşğulluq İdarəsi artıq 8 ildir ki, onun işini həll etmir və onu qapılarda süründürür. Emin Əliyevin iddiasına görə bu problemin arxasında şəxsi maraqlar və qohumluq əlaqələri dayanır. O, aidiyyatı şəxslərin, qudaların birləşərək onun müraciətlərinə süni maneələr yaratdığını vurğulayır. Uzun müddətdir aidiyyatı qurumlardan nəticə ala bilməyən kənd sakini səsini rəsmi instansiyalara və ictimaiyyətə çatdırmaq məqsədi ilə Media TV və Az Media qrupuna müraciət edərək probleminin ictimailəşdirilməsini xahiş edib. Vətəndaş aidiyyatı dövlət qurumlarından məsələyə müdaxilə etməsini və 8 illik problemin qanun çərçivəsində araşdırılmasını tələb edir. Mən Əliyev Emin Tahiroğlu, Goranboy rayonu Təhlə kənd sakiniyəm. Hal-hazırda ailəliyəm, ailədə 5 nəfərik. 3 az yaşlı uşağımız var. Mənim şikayətim Goranboy rayon Məşğulluq İdarəsindən, bir də Gəncə Daşkəsən Regional İdarəsinin Məşğulluq İdarəsindəndir. Elməddin müəllimlə, Anar müəllimlə. İllərdir məni süründürürlər. Bax gördüyünüz kimi, bax bu ev də mənə məxsusdur. Bu da mənim darvazamdır. İndi həyəti də göstərəcəm, damı da göstərəcəm. Bax görürsüz, bu da mənim damımdır. Damın içində göstərəcəm. İllərdir məni süründürürlər. Bax gördüyünüz kimi, bax bu da mənim damımın içidir. Bax mənə deyirlər ki, gözləginən, səbirli ol ginən. Vallah mən də gözləyirəm ki, 8 il 3 aydır gözləyirəm ki, bax bu 6 dənə toyuqdur, bir dənə ördəkdir, bir də xoruzdur. Bunlar yumurtasını mən də uşaqlarımı kirdim. Qayqanaq pişirim. Uşaqlarım da yesin, mən də yeyim. Gözləyirəm. Bax dam da bombalan boşdur. Gəlsinlər lap təzədən monitoru keçirtsinlər. Bax gördüyünüz kimi bax toyuqlardır, bir də ördəkdir, bir də xoruzdur. Gözləyirəm ki, mən bunlar yumurtasın, uşaqlarımı kiridim. Da yumurta yeməkdən böyrəklərim də atqaz eləyib. Bir də mənim buradan müraciətim bu departamentin müdürünədir. Departamentin müdürü deyir ki, çıxışlarında evlə damın arası aralı olmalıdır. Bax görürsünüz, evlə damın arası nə qədərdir. Bax, ara məsafəsi aralıdır. Yaxın deyil, bitişik deyil. Yenə də heyvan vermirsiniz mənə. Mən bu məşğulluqla, təsərrüfatı ilə məşğul oluram. Cənab prezidentimiz dəfələrlə çıxışlarında bildirir ki, vətəndaşları qəbul edin, şikayətlərini, məsələlərini aradan qaldırın. Hələ də mənim nə şikayətimi bu Goranboy rayonu Məşğulluq İdarəsindən Gəncə Daşkəsən regionalın müdürü Elməddin müəllimlə Anar müəllimin qohumluq əlaqələri olduğuna görə məni illərdir süründürürlər. Mənim bütün məktublarımın hamısını burada bağlayırlar. Bax görürsünüz də, bax burada gördüyünüz kimi yenə dam bombalan boşdur. 6 dənə toyuqdur, bir xoruzdur, bir də bir ördəkdir. Gözləyirəm ki, bunlar yumurtasın. Mən də bunların yumurtasını pişirəm, verəm uşaqlar da yesin, mən də yeyəm.